İntihara gedən yol. 100 min nəfərdən 11-i, 12-si intihar edir. Gəldim evə, mən evdə heç kəs heç nə deyə bilmədim. Çünki bildim ki, artıq meyillidir özünü asmağa. İntihar edən kafir sayılır. Çox radikal şeylər danışdı da, yəni ki, üsyan. Yetərincə dinə bağlı olan insanların da intihar etdiyi müşahidə olunur. Günah deyil, intihar eləmək küfürdür. Elə başa düşülür ki, mətbuat bunu verməsəydi, heç kəsin yadına intihar düşməzdi. İntihara cəhd edən adamlar ya ağılsızdır, ya psixoloji problemləri var. Əksəriyyətində qətiyyən elə bir şey demirik. Qətiyyən elə bir şey tam tərzində təfəkkür çoxdur yəni. Əksinə, Nuranı intihar eləyər. Mən indiki halımla buna yox deyərəm. Bəzi insanlar yaşam uğrunda eşqləri var, bəzi insanlar isə ölüm uğrunda.